Martın 24-dündən Xocalıda Azərbaycan hərbçiləri ilə Qarabağdakı erməni silahlı qruplaşmalar arasında gərginlik barədə məlumatlar yayılmaqdadır. Gərginliyin Fərux kəndi və yüksəkliklərində baş verdiyi bildirilir. Fərux kəndinin başçısı Vardan Mixitaryan bildirir ki, Azərbaycan silahlı qüvvələrinin kəndə girdiyinə görə əsgərən əhalisi oradan çıxarılıb. Azərbaycan deputatı Cavid Osmanovun sözlərinə görə Fərux kəndi Azərbaycanın tam nəzarət altına keçib. Fərux kəndini götürdük, baxın, indi Azərbaycan bayrağını tut, tut, çək. Azərbaycan bayrağını qaldırdıq, hələ ki. Bu da Azərbaycan çıxı bayrağı. Bəs Azərbaycan nəzarətində olduğu deyilən Xocalının Fərux kəndinin strateji əhəmiyyəti nədən ibarətdir? Fərux kəndi Azərbaycan Respublikasının Qaradağ İqtisadi rayonunda yerləşən strateji yüksəklikdən biridir və Azərbaycan ordusu 92-ci ildə bu yüksəkliyin əldə olunması üçün kifayət qədər çox sayda əməliyyatlar keçirib. Təxminən 1400 metr dəniz səviyyəsindən hündürdə yerləşir və bu yüksəklikdən həm ətraf kəndlər, xüsusilə də bu əhəmiyyəti, ən belə deyə, əsas əhəmiyyəti Ağdərə ilə Xankəndi arasında erməni silahlılarının hərəkət və fəaliyyətlərini vizual nəzarət altında saxlamağa imkan verir. Həmin ərazilərdə Azərbaycan ordusunun yerləşdirilməsi bir daha ondan xəbər verir ki, Azərbaycan artıq Rusiya sülh məramlarının 16 ay qabaq yerinə yetirməli, icra etməli olduğu funksiyaları tək başına icra etməyə başlayıb. Azərbaycan Müdafiə Nazirliyi Azərbaycan ordusunun Fərux kəndi və ətraf yüksəkliklərindəki mövqelərində heç bir dəyişiklik baş vermədiyini deyib. Rusiya Müdafiə Nazirliyi Azərbaycan əskərlərinin Fərux kəndini keçirilmiş danışıqlar nəticəsində tərk etdiyini bildirib. İndi Azərbaycan öz strategiyaya uyğun addımlar atır və bu addımlar ondan ibarətdir ki, Azərbaycanın azad olunmuş ərazilərdə o qayıdış proqramı həyata keçirilir. Həm hərbi, həm iqtisadi, həm siyasi daha da genişlənir. Və bundan əlaqədar olaraq Azərbaycan tələb eləyir, haqlı olaraq ki, sülh məramlılar öz vəzifələrini tam şəkildə həyata keçirsinlər. Əsas tələblərdən biri ondan ibarətdir ki, Ermənistanın hərbi qulluqçuları identifikasiya olunub bu əraziləri tərk eləməlidirlər və qeyri-qanuni hərbi birləşmələr, o cümlədən digər qurumlar tərk silah olunmalıdırlar və buraxılmalıdırlar. Yəni, Azərbaycan öz öhdəliklərə sadiq qalaraq bu məsələləri həll eləməyə addım-ba-addım nail olur. Bəs görəsən, baş verən gərginliklər 3-cü Qarabağ müharibəsinə səbəb ola bilərmi? Azərbaycan ordusu düşmən tərəfə belə deyək, antiterror əməliyyatları və yaxud da geniş miqyaslı əməliyyatlar aparmaq niyyətində deyil. Yox, əgər bunu düşmən tərəfi çox istəyərsə, israr edərsə, biz bunu istisna etmirik. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistanı Qarabağdan erməni silahlılarını çıxarmağa çağırıb. Ermənistan tərəfi isə bu açıqlamaya hələ ki cavab verməyib.